anlayıram hər kəsi. Benzinin, bu benzinin qiymətində enmə gözlənilir. Bu hansı benzində sürücülər daha çox sevinəcəklər? Taksi, xüsusi maşın arabaları idarə edən sürücülər, sahibləri daha çox sevinəcək. Demək, Azərbaycanda bu benzinin qiyməti aşağı düşə bilər, gözlənilir artıq. Azərbaycanda premium markalı benzinin ucuzlaşması gözləntisi var. Bunu mektubat.az-da açıqlamasında iqtisadçı Xalid Kərimli deyib. O qeyd edib ki, yaxın aylarda ölkədə ciddi qiymətlərin artımı ehtimal edilmir. Şükür Allah'a, nə yaxşı marketlərdə zətfət o heycanı, həyəcanı daha da artıq yaşanmayacaq. Azərbaycan da yay aylarında ciddi qiymət artımı olan heç bir sahə yoxdur. Xüsusən də hökumətin tənzimlədiyi benzin və ictimai nəqliyyat sayəsində marağıdır. Qiymət dəyişikliyi üçün heç bir əsasda yoxdur. Bu bizim ikstračını söylüyüb. Əksinə bazarın gözləntisi ondan ibarətdir ki, vaxtilə 2 manata təyin edilən premium qiyməti aşağı salınsın. Çünki bu qiymətlər təyin ediləndə bazarda neft qiyməti 120-125 dollar idi. İndi isə qiymətlərdə bir düşüş, yəni eniş, enmə var və bu qiymətlər, qiymətlərə də tətbiq ediləcək. Nə gözəl biz də tezis rayonlara gedirik, rayona gedirik. Onda belə biləcək ki, sürücü qışqabağın yığmayacaq. Beləcə səratla maşınları, maşını idarə edəcək ki, çünki benzin ucuz olanda sürücünün də əhval-rühləsi yüksək olur və bu da sərinləşinlərə təsir edir. Məndən bu qədər sarı səvrə baxırdım.